Azərbaycan Prezidenti İlham Əliyev aprelin 27-sində Fransanın Yahudi İnstitutlarının Təmsilçilik Şurasının Prezidenti Roger Çukermanın başçılıq etdiyi nümayəndə heyətini qəbul etdi. Dövlətimizin başçısı Roger Çukermanın ölkəmizdə səfərinin məhsuldar və keçirilən görüşlərin uğurlu olacağına ümid etdiyini bildirdi. Prezident İlham Əliyev səfərin Azərbaycan-Fransa əlaqələrinin daha da genişləndirilməsi baxımından əhəmiyyətini qeyd etdi. Ölkəmizə Yerevandan gəldiklərini vurğulayan Fransanın Yahudi İnstitutlarının Təmsilçilik Şurasının Prezidenti Roger Çukerman ilk gündən Bakıda böyük inkişafın və müasirliyin şahidi olduqlarını dedi. O, ölkəmizdə ilk dəfə keçiriləcək 1-ci Avropa oyunları ilə əlaqədar görülən yüksək hazırlıq işləri ilə bağlı Azərbaycan tərəfinə təbriklərini çatdırdı. Ölkəmizdə gedən böyük inkişaf proseslərinə toxunan Roger Çukerman, Azərbaycanın əldə etdiyi bu uğurlara Avropa tərəfindən obyektiv qiymət verilməsinin vacibliyini də vurğuladı.